Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vətən müharibəsi qazisi vəfat edib. Son xəbər hazırlayın təzə istinadən xəbər verir ki, Balakən rayonu İtitala kənd sakini Osmanov Zamir Şakir oğlu Bakıda müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Mərhumun cənazəsi bugün Balakənə aparılarak ailəsinə təhvil verilib. Bu zaman oğlunun ölüm xəbərini eşidən anası Esma Cüleyevanın da ürəyi dayanıb. Zamir Osmanov bugün doğulduğu kənddə torpağa tapşırılıb. Esma Cüleyeva isə sabah dəfin ediləcək. Allah rəhmət eləsin.